Salam, Bakı Avropa Liseyinin Azərbaycan Dili və Ədəbiyyat müəllimi Səfiyarova Pərvin. Biz gündəlik nitqimizdə, danışığımızda əvəzliklərdən geniş şəkildə istifadə edirik və bildiyimiz kimi əvəzliklər bütün əsas nitq hissələrini və hətta əvəzliyin özünü də əvəz edən sözlərdir. Əvəzliklərin mənaca növlərinə nəzər yetirdikdə onların 5 növü olduğunu görürük. Birinci məna növü şəxs əvəzlikləridir. Şəxs əvəzlikləri bildiyimiz kimi tək və cəm olmaqla 6 əvəzlikdən ibarətdir. Birinci şəxsdə mən və biz, ikinci şəxsdə sən və siz, üçüncü şəxsdə isə o və onlardır. İkinci əvəzliyin məna növü qeyri-müəyyən əvəzlikdir. Qeyri-müəyyən əvəzliklər bildiyimiz kimi qeyri-müəyyənlik bildirir. Onlar hamı, hərə, heç kim, hər nə, kim isə, nə isə və s. aiddir. Əvəzliyin mənaca növbəti növü təyin əvəzliklərdir. Təyin əvəzliklər əşyanı ümumi şəkildə ifadə etmək üçün işlədilir. Təyin əvəzliklər bunlardır. Hər, öz, bütün, filan. Bu əvəzliklər bildiyimiz kimi əsasən sintaktik vəzifəcə təyin rolunda çıxış edirlər. Əvəzliyin növbəti məna növü sual əvəzlikləridir. Sual əvəzlikləri demək olar ki, bizim vaxta qədər öyrəndiyimiz bütün əsas nitq hissələrinin sualları ilə doludur. Məsələn, kim, nə, hara, necə, nə cür, nə edir, nə etdi, nə qədər, neçənci və s. Deməli, sual əvəzlikləri əvəzliyin hətta özünü belə əvəz edə bilir. Məsələn, mən şagirdəm nümunəsində mən əvəzliyini kim sualını, yəni kim əvəzliyini verməklə şəxs əvəzliyini sual əvəzliyi ilə əvəz etmək mümkündür. Əvəzliyin növbəti məna növü işarə əvəzlikləridir. İşarə məqsədi ilə göstərilən əvəzliklərə işarə əvəzlikləri deyilir. Dilimizdə işarə əvəzlikləri 5 ədəddir. O, bu, elə, belə və həmin sözlərim. O, bu sözləri həm ismin, həm sifətin yerində işlənsə də, elə belə əvəzlikləri həm sifətin, həm də zərfin yerində çıxış edir. Sifətin yerində çıxış etməsi üçün o, əşyanın əlamətini, zərfin rolunda çıxış etməsi üçün isə hərəkətin necəliyini bildirməlidir. Məsələn, belə hərəkətlər qəlbinə yol tapmırdı. Necə hərəkətlər qəlbinə yol tapmırdı? Burada sifətin yerində işlənilərək işarə əvəzliyi olmuşdur. Digər bir nümunə, elə danış ki, hamı səni anlasın. Elə danış ki, necə danış ki? Burada zərfin yerində çıxış edən işarə əvəzliyini müşahidə edirik. Növbəti bir nümunəyə diqqət yetirək. Belə sözləri eşitmək olmurdu. Necə sözləri eşitmək olmurdu? Bu nümunədə sifətin yerində işlənmiş belə işarə əvəzliyini görürük. O, bu əvəzlikləri isə həm sifətin, həm də ismin yerində çıxış edə bilir. O, bu əvəzlikləri işlənmə yerindən asılı olaraq bir-birindən fərqlənir. Belə ki, o əvəzliyi yerinə görə həm işarə əvəzliyi, həm də şəxs əvəzliyidir. O əvəzliyi işarə əvəzliyi olarkən təyinin funksiyasını yerinə yetirir və hansı sualına cavab verir. O qız bacımdır, o kitab mənimdir. Bu nümunələrdə o qız hansı qız, o kitab hansı kitab sualına cavab verir. Belə ki, o əvəzliyi işlənmə yerinə görə həm işarə, həm də şəxs əvəzliyi olmaqla amonimlik xüsusiyyətinə malikdir. O, şəxs əvəzliyi olarkən mübtədə və tamamlıq rolunda çıxış edir, hallanır və mənsubiyyətə görə dəyişir. Onu tanıyıram, o mənim bacımdır. Deməli, bu nümunələrdə o əvəzliyi şəxs əvəzliyi rolunda çıxış etmişdir. Dilimizdə o bu əvəzliyi amonimlik xüsusiyyəti daşısa da, bu əvəzliyi işlənmə məqamının aslı olmayaraq həmişə işarə əvəzliyi rolunda çıxış edir və o bu əvəzliklərindən sonra əgər onlar mübtəda rolunda çıxış ediblərsə, onlardan sonra isim, sifət, say, əvəzlik, zərf və feilin təsdiqlənməyən formalarından olan feili sifət gələrkən, onlardan sonra mütləq şəkildə vergül işarəsi qoyulmalıdır. Məsələn, o yaxşı oxuyur, o bizim
məktəbdəndir. Bu nümunələrdə O-dan sonra əsas nitqsələri isim, sifət, say, əvəzlik və feilin təsirlənməyən formalı gəldiyi üçün onlardan sonra virgül işarəsi qoyulacaqdır. Lakin O əvəzliyindən sonra və yaxud bu əvəzliyindən sonra köməkçi nitqsəsi gələrsə, onlardan sonra virgül işarəsi qoyulmur. Sözsüz ki, əgər burada modal söz işlənibsə, bu istisnalıq təşkil edir. Yəni, o budan sonra modal söz işlənərkən virgül işarəsi qoyulur və qeyd etmək lazımdır ki, o budan sonra modal söz gələrkən virgülün işlənməsinə səbəb o bu əvəzliyi deyil, modal sözün tələbidir. O əlbəttə qayıdacaq. Bu əlbəttə bizim qonşumuzdur. Bu nümunədə əlbəttə və təbii ki sözləri modal söz olduqlarına görə hər iki tərəfdən virgül işarəsi qoyulmalıdır. Dilimizdə əgər o bu əvəzlikləri necə hansı suallarından birinə cavab verirsə, onlar işarə əvəzliyi olaraq virgül işarəsi tələb etmirlər. Və beləliklə bu dərsimizi sonlandırırıq. Diqqətinizə görə çox sağ olun.